Qırız şəlaləsini Qırızdan 45 dəqiqəli piyada yolu ayırır. Şəlaləyə getmək üçün avtomobil yolu olmadığından bu şəlaləyə getmək üçün ya piyada getmək, ya da atlardan istifadə etmək lazım gəlir. Bu yolda artıq Qırızın bir başqa mənzərəsi, bir başqa gözəlliyi görənləri heyran edir. Kifayət qədər yüksəklikdən keçən şəlaləyə gedən yol onu qət edənləri yormur və şəlaləyə nə zaman yetişdiyini belə hiss etmirsən. Nəhayət sakinlər arasında Gürgür adını alan möhtəşəm görüntüsü ilə göz oxşayan, dağlardan süzülüb gələn suyun səsindən ruha rahatlıq gətirən şəlaləyə çatırsan. Şəlalə öz suları ilə qayaların arasındakı mağaraya bir pərdə çəkir sanki. Bu pərdəni yarıb mağaraya daxil olduqda isə şəlalənin möhtəşəmliyi daha da artır. Yaşı çox-çox qədim olan qayalar, bu qayaların yaşı qədər qədim olan mağaralar və dağların başından axıb gələn şəlalə. Qubanın daha bir əsrarəngiz təbiət möcüzəsini və daha bir turizm məkanını görməyə dəyər.